Xəritədə A və B hərfi ilə işarələnmiş dövlətlərin 17-ci əsr tarixinə aid xüsusiyyətlərinin Eyler-Venn diaqramına əsasən uyğunluğunu müəyyən edin. A ərazisi İngiltərədir, B isə Osmanlıdır. Prut müqaviləsinə görə geniş ərazilər ələ keçirdi. Bu Osmanlı imperiyasına aiddir. Bizdən 17-ci əsr hadisələrini soruşur. Bu isə 18-ci əsrə düşür, yəni 1711-ci ildə ələ keçirmişdi. Müqəddəs birliklə müharibə aparması bu Osmanlı imperiyasına aiddir. Səfəvi dövləti ilə müqavilə imzalanması bu hər iki dövlət üçün oxşar cəhətdir. Çünki 1621-ci ildə İngiltərə ilə Səfəvi arasında əbədi dostluq haqqında müqavilə imzalanır. Səfəvi ilə Osmanlı arasında isə 1612 2-ci İstanbul, 1618 Mərənd, 1639 Qəçşiri müqavilələri misal göstərə bilərik. Şimali Amerikada ilk koloniyasının salınması bu deməli İngiltərəyə aiddir. 1607-ci ildə salınmışdı. Yeni sülalənin hakimiyyətə gəlməsi, bu da 1603-cü ildə Stuartlar sülaləsidir. Deməli 1-ə D, Y, 2 B, 3 isə C, A variantı.